15 il ərzində dünyada analoğu olmayan iqtisadi sürətimizə yetişə bilməyən dünya ölkələrinin, iqtisadi inkişafımıza xor baxan Amerikanın və Avropa ölkələrinin həsəd apardıqları, ölkənin iqtisadi inkişafında mühüm yeri olmuş kimi olan dünyada Azərbaycan brendi kimi sıranan asan xidmət modelinə baxaq. Bəli, son 15 il ərzində ölkə əhalisinin müxtəlif dövlət orqanlarında süründürməçiliklərdən, korrupsiyadan canını qurtarmaq üçün 2012-ci ildə yaradılmış və 2013-cü ildən fəaliyyətə başlayan Azərbaycan Respublikasının prezidenti yanında Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi təqdirə layiq qurumlardan biridir və bu qurum vətəndaşlarla münasibətində həssas və şəffafdır. Bir daha təkrar edirəm, vətəndaşlarla münasibətdə bunu inkar etməyə də dəyməz. İlham Əliyev hər bir çıxışında istər hesabat yığıncağı olsun, istər rəsmi görüşləri, istər də əhali ilə görüşlərində asan xidməti dönə-dönə vurğuluyur, şövqlə danışır və bu agentliyin fəaliyyətindən çox məmnundur. Amma lütf edin, bizə asan xidmət ümumiyyətlə lazım idi mi? Lazım idi mi dövlət büdcəsindən böyük məbləğlərdə vəsaitlər xərcləməklə asan xidmət binaları tikmək, içini kompüter texnikası ilə doldurmaq, bütün bunlar lazım idi mi? Olmazdı mı elə həmin xidmətləri göstərən dövlət qurumlarında korrupsiyanın kökünü kəsmək, süründürməçilikləri aradan qaldırmaq? Maddi texniki bazanı müasirləşdirmək olmazdı mı? Olardı. Necə ki, olub da var. Bugün Azərbaycan Respublikasının prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin ölkə üzrə 15 asan xidmət mərkəzləri, 2 asan kommunal mərkəzləri, İnnovasiyal Mərkəz Məhdud Məsuliyyətli Cəmiyyət, ABAD və Elektron Hökumət İnkişaf Mərkəzləri publik hüquqi şəxsləri fəaliyyət göstərir. Və bütün bu strukturlar yalnız Naxçıvan Muxtar Respublikası istisna olunmaqla Bakı şəhəri və regionlarda vətəndaşlara xidmət göstərir. Naxçıvan Muxtar Respublikasını niyə deyirəm? Belə çıxır ki, ölkə boyu bütün dövlət qurumları korrupsiya bataqlığında batırmış, təkcə Naxçıvan Muxtar Respublikası xaric. Naxçıvan təcrübəsini də bütün ölkədə sınaqdan keçirsin və Made in Azərbaycan brendi olan asan xidmət də çıxsın həyatımızdan, onun yerinə Made in Naxçıvan brendi gəlsin. Bəli, çıxsın, çünki bu xidmətin təkcə inzibati binalarının tikilməsi və texniki təminatının yaxşılaşdırılması məqsədi ilə bu 6 il ərzində 500 milyon manatdan artıq büdcə vəsaitləri xərclənib. Regionlar xaric, digər binalarda fəaliyyət göstərən asan xidmət strukturları üzrə də ayba-ay böyük məbləğlərdə icarə haqları ödənilir. Bunları deməkdə məqsədim, asan xidmətin görünməyən, vətəndaşlarımıza məlum olmayan hissəsində aparılan, asan yollarla büdcədən talan və mənimsənilən 100 milyonlarla manat dövlət büdcəsi vəsaitləri haqqında məlumat verməkdir. Əvvəllər bir lətifə vardı. Brejnev Heydər Əliyevə deyib ki, Azərbaycanda rüşvətin kökünü kəsmək lazımdır. Heydər Əliyev də deyib ki, nə qədər verirsiniz Azərbaycanda rüşvətin kökünü kəsim? Bugün ölkədə heç kəsə sirr deyil ki, asan xidmətin birbaşa kuratoru, nəzarət edəni, prezidentin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi, şöbə müdiri Fuad Ələsgərovdur. Həmin Fuad Ələsgərovdur ki, artıq 25 ildir prezident administrasiyasında şöbə müdiri və sonra da prezident köməkçisi vəzifəsində işləyir. Və necə işləyibsə, elə də işləyir. Hazırda da vəzifədədir, dövlət başçısının ən çox inandığı kadrlardandır. Səbəbsiz deyil, Ələsgərov hüquqi məsələlərlə yanaşı, deyəsən artıq iqtisadiyyatı da öyrənib və bu iqtisadi bilikləri asan xidmət sayəsində daha da təkmilləşdirib. Necə? Çox sadə. Bugün ölkənin regionlarında 14 asan xidmət mərkəzləri tikilib, Bakı şəhərində fəaliyyət göstərən 6 asan xidmət orqanlarının isə icarədə olan, regionlarda yerləşən 14 asan xidmət mərkəzlərinin hər birinin inzibati binasının tikintisinə təxminən 20 milyon manat, maddi texniki bazasının formalaşdırılmasına isə təxminən 5-10 milyon manat arası dövlət büdcəsindən birbaşa vəsaitlər ayrılıb.
Uyğun dövrlər üzrə bu mərkəzlərin inzibati binalarının tikilməsi və maddi-texniki bazalarının yenilənməsi üçün Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi tərəfindən mütəmadi olaraq tenderlər keçirilib və bütün tenderlərin qalibi Kim Construction məhdud məsuliyyətli cəmiyyəti olub. Niyə bu MMC bütün tenderlərin qalibi olur? Başqa şirkətlər agentliyin keçirdiyi tenderlərdə formal iştirak edirlər. Səbəbi çox sadədir. Deməli, bu Kim Construction məhdud məsuliyyətli cəmiyyətin təsisçisi Fuad Ələsgərovun həyat yoldaşıdır, qanuni təmsilçisi isə Azərbaycan ordusunun təqayüddə olan zabiti Samir Abbasəliyevdir. Agentliyin inzibati binalarının tikintisi üçün niyə bu qədər şişirdilmiş qiymətlər yazıldığı, deyəsən, yavaş-yavaş agah olur. Yəni, Fuad Ələsgərov Fatiki rəhbəri olduğu Asan xidmətin ölkə üzrə genişləndirilməsi məqsədi ilə öz şirkəti vasitəsilə dövlət büdcə vəsaitləri hesabına hər tikilən Asan xidmət binaları üzrə milyonlarla vəsaiti necə talançılıqla mənimsəyir, bunu bilməlisiniz. Dövlət büdcəsinin gəlirlərinin formalaşmasında, dövlət orqanlarının rüsum və pullu xidmət haqları üzrə yığımlarının da rol oynadığını demişdim və bu rəqəmin son 6 ildə faktiki olaraq toplam 2,4 milyard manat olduğunu da danışmışdım. Bu rəqəmi xatırlatmağım məqsədlidir. Belə ki, Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin öz xəzinəsi hesabına dövlət rüsumlarından daxil olan vəsaitdən istifadə qaydası adlı bir sənəd var və uyğun qaydada Ədliyyə Nazirliyində qeyd alınıb bu sənəd. Bu sənədin 1.2-1 bəndinə əsasən agentliyin strukturları, yəni asan xidmət mərkəzləri tərəfindən yığılan dövlət rüsumlarının 50% ödənilən hər bir dövlət rüsumu üzrə 5000 manatdan çox olmamaq şərti ilə xüsusi vəsait kimi agentlikdə saxlanılır. Yəni, asan xidmət mərkəzlərində ay ərzində dövlət büdcəsinə ödənilməli olan 5 milyon manat dövlət rüsumu və buna bərabər tutulmuş ödənişlər toplanılırsa, bu məbləğin yalnız 50%-i, yəni 2,5 milyon manatı büdcəyə ödənilir, qalan 50%-lik büdcə vəsaiti agentliyin, daha doğrusu, Fuad Ələsgərovun sərəncamına verilir. Bu 50%-lik payın 5%-i Azərbaycan Respublikası Prezidentinin administrasiyasında, Azərbaycan Respublikası Prezidentinin İşlər İdarəsində və Azərbaycan Respublikası Prezidentinin xüsusi tibb xidmətində işləyən dövlət qulluqçularının sosial müdafiəsini gücləndirmək və maddi təminatını yaxşılaşdırmaq adı altında birbaşa Azərbaycan Prezidentinin administrasiyasının hesabına köçürülür. Qalan 45% isə Dövlət Agentliyinin və Asan Xidmət Mərkəzlərində fəaliyyət göstərən digər dövlət orqanlarının işçilərinin sosial müdafiəsini gücləndirmək və maddi təminatını yaxşılaşdırmaq təyinatı ilə Dövlət Agentliyinin hesabına köçürülür. Hamısı deyil. Və qeyd olunan qaydaların 2.1 bəndinə əsasən ay üzrə formalaşan Xüsusi vəsaitin 18%-i dövlət agentliyinin aparat işçilərinin sosial müdafiəsini gücləndirmək və maddi təminatını yaxşılaşdırmaq məqsədi ilə ayrılır. Qalan 27%-in taliyi necədir, bu barədə danışılmır və söhbət getmir. Amma yerdə qalan məbləğləri araşdırmazdan əvvəl qeyd etmək istərdim ki, asan xidmət mərkəzlərində yalnız dövlət rüsumları toplanılmır. Burada fəaliyyət göstərən digər dövlət qurumlarının xətti ilə yığılan vəsaitlərdən də agentliyə bəlli məbləğlər ödənilir. Məsələn, dövlət notariat kontorları, Vergilər Nazirliyi, Gömrük Komitəsi, Azərişıq, Azərqaz, Azərsu və başqa dövlət qurumlarında göstərilən xidmətlər müqabilində dövlət büdcəsində və özlərinə çatmalı olan vəsaitlərdən də bu agentliyə, yəni bu asan xidmət agentliyə, razılaşdırılmış faizlərə əsasən bəlli məbləğlər ödənilir. Lakin hər zaman şəffaflığını az qala gözə soxduqları agentliyin maliyyə hesabatları bugünə qədər cəmiyyətə açıqlanmır. Amma niyə? Bu şəffaf qurumda hansı qeyri-şəffaf əməliyyatları həyata keçirirlər ki? Sırayla sadalayaq. 1.
İndicə dediyim kimi, dövlət orqanlarının rüsum və pullu xidmət haqları üzrə yığımları 6 ildə faktiki olaraq toplam 2,4 milyard manat olub. Təsəvvür edə bilirsinizmi? Agentlikdə saxlanılan 50%-lik dövlət vəsaiti büdcəyə ödənilsəydi, bu məbləğ nə qədər ola bilərdi? 2. Agentliyə hər il dövlət büdcəsindən bəlli miqdarda vəsaitlər ayrılır ki, bu günə qədər bu barədə heç danışılmır. Yəni, agentliyin əsasnaməsinin 1.5 və 1.6 bəndlərində açıq aydın qeyd olunub ki, büdcədən maliyyələşir və ayrıca xəzinə hesabları da var. Ölkədə fəaliyyət göstərən digər dövlət qurumlarının xətti ilə yığılan vəsaitlərdən də bu agentliyə müəyyən məbləğlər ödənilir. Məsələn, dövlət notariat kontorları, Vergilər Nazirliyi, Gömrük Komitəsi, Azər İşıq, Azər Qaz, Azər Su və başqa dövlət qurumlarında göstərilmiş xidmətlər müqabilində dövlət büdcəsinə və özlərinə çatmalı olan vəsaitlərdən də agentliyə razılaşdırılmış faizləri əsasən bəlli məbləğlər ödəyirlər. Amma hər zaman şəffaflığını az qala gözə soxduqları agentliyin maliyyə hesabatları bu günə qədər cəmiyyətə açıqlanmır və niyə? Bu şəffaf qurumda hansı qeyri-şəffaf əməliyyatları həyata keçirirlər ki? Sırayla sadalayaq. Bir, indicə dediyim kimi, dövlət orqanlarının rüsum və pullu xidmət haqları üzrə yığımları son 6 ildə faktiki olaraq toplam 2,4 milyard manat olub. Təsəvvür edə bilirsinizmi, agentlikdə saxlanılan 50%-lik dövlət vəsaiti büdcəyə ödənilsə, bu məbləğ nə qədər ola bilərdi? 2. Agentliyə hər il dövlət büdcəsindən bəlli miqdarda vəsaitlər ayrılır ki, bu günə qədər bu barədə heç danışılmır. Yəni, agentliyin əsasnaməsinin 1.5 və 1.6 bəndlərində açıq aydın olaraq qeyd olunub ki, büdcədən maliyyələşir və ayrıca xəzinə hesabları da var. 3. Agentliyin ASAM mərkəzlərinin inzibati binalarının tikilməsi və maddi texniki bazasının yaxşılaşdırılması məqsədilə şişirdilən qiymətlər üzrə yenə də xüsusi qaydada sərəncamlarla ayrılan 500 milyon manatdan artıq vəsaitlər var. Yəni, bütün bunları qeyd etməklə onu demək istəyirəm ki, qürurla danışdıqları, dünyada analoqu olmayan bir xidmət yaratdıqlarına hər addım başı qürrələndikləri bu işdə də damaqlarını saxlaya bilməyiblər. Və əslində özlərinə Fuad Ələsgərovla birlikdə yeni bir biznes sahəsi qurublar. Yoxsa ölkənin hər bir regionunda mövcud olan dövlət orqanlarına alternativ xidmət göstərən bir qurum kimə və nəyə gərək olardı ki? Onsuz da həmin dövlət qurumlarının hər bir rayonda hal-hazırda da uyğun yerli struktur bölmələri fəaliyyət göstərir. Oralarda onlarla işçilər işləyir, onların da əmək haqları və digər inzibati xərcləri dövlət büdcəsi hesabına ödənilir. Sizlərdə təsəvvür yaranırmı ki, hər il 100 milyonlarla büdcə vəsaitləri necə dağıdılır, talan edilərək mənimsənilir? Eləcə də bayaq qeyd etdiyim kimi axı göz qabağında bir Naxçıvan modeli də var və orada hər bir dövlət qurumu öz işinin öhdəsindən ən azı layiqincə gəldiyinə görə yəqin ki, asan xidmətə ehtiyac duyulmur, yoxsa başqa səbəblər var. Yəni, orada niyə asansız da keçinə bilirlər? Dediyim kimi, bu şəffaf qurum bugünə qədər heç bir maliyyə göstəricisini də açıqlamayıb, amma əldə etdiyim məlumatları da sizinlə paylaşım və bilək bu məbləğlər necə mənimsənilir. Agentliyin açıqladığı rəqəmlərə əsasən, bugünə qədər asan xidmət mərkəzlərinə 28 milyon 921 631 müraciət daxil olub və demək olar ki, cüzi fərqlərlə bir o qədər də müraciət ilə icra olunub. Nəzərə alsaq ki, asanda bir əməliyyat üçün bank xidmət haqqı 40 qəpikdir və burada fəaliyyət göstərən banklar da hakim ailənin banklarıdır, onda ölkə vətəndaşlarından təkcə bank xidmət haqqı kimi 11,6 milyon manat vəsait yığılıb deməkdir. Yəni, agentlik vasitəsilə öz banklarına, hakim ailənin banklarına ödənilən xidmət haqqı ən azı bu qədərdir, 12 milyon manata yaxın. Bakı şəhərində fəaliyyət göstərən 5 asan xidmət mərkəzi
2 Aslan Kommunal Mərkəzi, İnnovasiyal Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyət, ABAD və Elektron Hökumət İnkişaf Mərkəzi publik hüquqi şəxsləri müxtəlif fiziki və hüquqi şəxslərə malik binalarda icarədə yerləşirlər. İcarə qiymətləri də ceyran belində, yenə də şişirdilmiş qiymətlərlə və niyə? Ona görə ki, icarə müqaviləsi bağlanılmazdan əvvəl mülk sahibi ilə danışıqlara gedirlər və ona izah edirlər ki, sənin binanın icarə haqqının bazar dəyəri, məsələn, 20 min manatdır, amma biz səninlə 40 min manatlıq müqavilə imzalayacağıq və bütün növ vergilərini də özümüz ödəyəcəyik, onsuz da pullar büdcədən gedir, sən isə köçürülən məbləğin 50%-ni bizə, yəni Fuad Ələsgərova qaytaracaqsan. Misal üçün deyə bilərik ki, bir saylı asan xidmət mərkəzinin yerləşdiyi Heydər Əliyev küçəsi 36 ünvanda olan binanın aylıq icarə haqqının bazar dəyəri 100 min manatdır. Yəni, həmin ərazidə belə binalar, hətta biraz böyük binalar maksimum 100 min manata icarəyə götürülür. Amma agentlik bu bina üçün vergilər xaric aylıq 200 min manat icarə haqqı ödəyir. Başqa icarə binaları da şişirdilmiş qiymətlərlə icarəyə götürülüb və hər ay köçürülən icarə haqlarının 50%-i bina sahibləri tərəfindən agentliyə nağd qaydada geri qaytarılır. Onlar isə bu məbləğləri əlbəttə Fuad Ələsgərova çatdırırlar.